Bugün sizə videonu Tbilisi Mall'dan çəkirəm, yəni Tbilisdən, Gürcüstandan və videonun mövzusu Gürcüstan və Azərbaycanda Amerikadan gəlmişsinizsə necə səmərəli pul xərcləmək olar və fərqlər nədir? Həm Amerika ilə buranın, həm də ki Azərbaycanla Gürcüstanın. Bir balaca məlumat vermək istəyirəm. Azərbaycana ayın 1-i gəlmişəm, iyunun, daha doğrusu 2-si gəlmişəm, iyunun 2-si. Və Azərbaycana, əgər siz Amerikada yaşayırsınızsa, gəliriniz Amerikadadırsa və Azərbaycanda xərcləyirsinizsə, təbii ki, bu, yəni, sorğusuz, sualsız hamı bilir ki, bu çox, belə deyək, ədalətli bir şeydir. Çünki həm dolların məsələsi ilə, həm Azərbaycandakı qiymət, yəni, xaricə nisbətən daha ucuzdur. Amma ki, Azərbaycanda yaşayıb, Azərbaycanda qazanıb, Azərbaycanda xərcləyirsiniz də, təbii ki, bu, baxır hansı səviyyədə qazanırsınız, amma yenə də orta gəlirli ailə üçün, orta gəlirli insanlar üçün bu bir o qədər, yəni, fairdir, ədalətli deyil. Amma Gürcüstanda da, yəni ki, bu belədir, ümumiyyətlə, bütün dünyada belədir, Amerikanın özündə də, yenə də, əgər siz Amerikada qazanıb, Amerikada xərcləyirsinizsə, təbii ki, bu bir balaca, yəni Azərbaycana baxanda yaxşıdır, amma o qədər də yaxşı deyil. Yaxşıdır, yəni, belə baxanda, yəni, sırf super vəziyyətdə deyil. Baxır, yenə də nə iş görürsünüz. Azərbaycanda, əgər, yəni, Amerikadan gəlmişsinizsə, birinci darıxacağınız şey restoranlar, birinci darıxacağınız şey ailədir, qohumlardır. Amma, yəni, belə onlar pulla alına bilən bir şeylər deyil. Onlar ailə, qohum, yəni bunlar dostlar, bunlar pulla ölçülə bilən şey deyil. Mən pul miqdarı, pulla ölçülə bilən şeylərdən danışmaq istəyirəm. Əsas, yəni sizin burada darıxacağınız şeylər restoranlardır, çay evləridir, yəni bu kişilərə aiddir. Baxır kim necə, yəni vaxtını keçirmək istəyir, amma yenə deyirəm, yəni bizim ləziz yeməklərimiz, bizim ləziz restoranlarımız Amerikada elə bir restoran demək olar ki, yoxdur. Yəni, yoxdur. Yəni, bizim mətbəximiz ümumiyyətlə orada bu qədər inkişaf eləmir. Həm də bizdə olan qidaların dadı, yəni bizim ağız dadımıza uyğun olan şeylər orada çox azdır. Amma yenə də biraz yorğunam, ona görə çalışıram sizi maksimum dərəcədə məlumatlandırım. Amma yenə də təbii ki, orada da restoranlar var, oranın da özünə görə, öz əhalisinin sevdiyi restoranlar var, öz əhalisinə görə restoranlar var. Çay evləri amma çox azdır. Mən olduğum şəhərdə var, amma məsələn, əvvəl Bostonda yaşayırdım, orada cəmi bəlkə 2 dənə, 3 dənə çay evi var ya yox, o da yəni, bizdəki kimi deyil təbii ki. O ki, qaldı digər şeylərə, geyim tükanlar, yəni restoranları qoyduq kənara, çünki restoranlar qiymətlər münasibdir, yəni qiymətlər münasibdir, o mənada münasibdir ki, həmin dada, həmin keyfiyyətə, həmin o belə deyək də, bizim mətbəximizə uyğun qiymətlərdir. Amma geyim və ya digər avadanlıqlar, telefondur və ya digər şeylər həddindən artıq bahadır Azərbaycanda. Yəni, hətta deyə bilərəm, hal-hazırda Tbilisi Mall-dayam Gürcüstanda və
3 sumkaya yaxın göstərə də bilərəm. 3 sumkaya yaxın paltar almışam. Söhbət ondan getmir ki, Azərbaycanda da almışam. Yəni burada ucuzdur, onun üçün almamışam. Sadəcə Gürcüstana gəzməyə gəldim. Həm çeşid çoxdur, həm Azərbaycanda olmayan geyimlər də burada var. Nəsə, Gürcüstana gələndə Gürcüstanda çox ucuzdur. Azərbaycandan yarı-yarıya, yəni baxdığımız belə deyək də, siz harda baxırsınızsa, hansı geyimə baxırsınızsa, bilin ki, o geyim burada 50% qiyməti alacaqsınız. Yəni manatla olsun, dollarla olsun, fərqi yoxdur. Yəni Azərbaycandakı qiymətin 50%-ini alacaqsınız. Təbii ki, bu elektronika mallarına 50% demək olmaz, amma yenə də ucuzdur. Maşın da həmçinin Gürcüstan bazarlarında olduqca ucuzdur və Gürcüstan bazarlarından alıb aparırlar zaten Azərbaycana. Azərbaycanda gördüyüm, yəni bu şeylər, yəni restorandır, geyimdir. Bu şeylər restoran münasibdir, belə yenə də deyirəm. Amma geyim, geyimdir, elektronikadır və digər avadanlıqlar, digər şeylər çox bahadır. Ətirlər, parfümeriya falan çox bahadır. Amma Azərbaycanda mənim Amerikadan gəlib, ümumiyyətlə gəldikdən sonra video çəkməmişəm. Amerikadan gəlib Azərbaycana düşürsünüzsə, mən Rusiyada 20 saat qaldım. Rusiyada elə eyni Azərbaycan vəziyyətindədir. Elə gömrükdə düşəndə oradakı gömrükçilərinin sifəti, onların belə deyək də stresdən insanlara qaytaran cavabı, təbii ki, mənə o şeyi qaytara bilmirlər. Çünki onlar görürlər Amerikadan gələnlərlə, digər ölkədən gələnləri. Yəni onların Azərbaycan vətəndaşı olduğumuz üçün sıxırlar, amma əgər Amerika vətəndaşıdırsa, onların o həddə çatmayıblar ki, Amerika vətəndaşına elə bağır-çığır eləsinlər. Amerika vətəndaşı deyiləm, amma özümə görə yəni onların cavabını verməyi bacarım. Azərbaycan gömrüyünə düşəndə, yəni aeroporta düşəndə çox adam deyir var, amma mən görmədim. Amma azdan çoxdan eşitmişəm. Dostanış deyir ki, yəni o hiss eləyirsən o gömrükdə. Onların o belə haykırıqlarını, belə deyək, qışqırıqlarını hiss eləyirsən. Azərbaycanda da yenə də bir neçə orqanlara getdim, hətta telefon sifariş eləmişdim AliExpress-dən. Onu götürməyə gedəndə orada bir, yəni mənə görə yox, həqiqətən mənə qarşı çox super qarşılandım. Yəni söhbət ondan getmir ki, yəni mən Amerikadan gəlmişəm və ya hər hansı bir şey. Sadəcə, yəni mən görürəm ki, bizim millətin o özünə qoyan hörməti də var, həqiqətən. Yəni bu, sən özüvə hörmət qoymalısan birincisi, ona qarşıdakı hörmət qoysun. Yəni biz deyirlər ki, yəni nə bilim, yəni bizim dövlət hörmət qoymur, məmurlar hörmət qoymur, sən özüvə hörmət qoy. Ora girir, qışqırır, bağırır, nə bilim. Məsəl üçün, yaşadığı binanı zibilləyən hansı, blokunu zibilləyən hansı, sonra da gəlib danışır ki, bəs dövlət belədir, dövlət elədir. Sən özüvə hörmət qoymalısan, ondan sonra sənə hörmət qoysunlar. Təbii ki, bu tərəfdə də var. Yəni söhbət, mən onları da eləmirəm. Həqiqətən görürəm ki, günahsızları da yəni əzab verirlər. Hələ Gürcüstandan Azərbaycana qayıtmamışam. Əgər qayıdanda problem olsa videoya əlavə eləyəcəm. Gürcüstanda aldığım şeylərə görə vergi ödətsələr bu videoya əlavə eləyəcəm. Hələ çox şey almışam, maşında da var. İndi Azərbaycandan Gürcüstana keçəndə deyim. Gürcüstanın bu hal-hazırda Tiblisdəyəm. Tiblisdə çox mehribandılar. Ümumiyyətlə polis olsun, hər bir şey çox mehribandır. Ümumiyyətlə turistlərə qarşı heç bilmirlər Azərbaycandan gəlmişik, hardan gəlmişik. Amma postu keçəndə yenə də eyni sifət. Yəni o Rusiyada gördüyüm sifətdir. Azərbaycan tərəfdən keçənlər nə qədər bunları əsəbləşdirirlər bilmirəm. Ya bunların özündə var bilmirəm. Eyni sifətdir. Çox belə deyək də, mənim pasportumu verəndə belə, yəni Azərbaycan tərəf də elə idi. Yəni o tərəfə getdirirəm, nə bilim, belə zat deyirlər. Elə bizdə də yəni o Gürcüstan tərəfdə də o vəziyyətdir. Nəsə gəldim, gömrükdən keçəndə pravamı soruşdular. Bu prava məsələsini də bir dənə deyəcəm. Maşınla keçirdim. Maşın etibarnamə mənim adım olduğuna görə prava istədilər. Pravanda, yəni sürücülük vəsiqəsində Amerika sürücülük vəsiqəsi verdim. Majnoredni dedi. Dedim, onlar hamısı oradadır. Yəni bu, yəni başqa pravam yoxdur. Biraz o hopanda düşdü, nə bilim, o birisini çağırdı, böyüyünü çağırdı.
sürücüsünü çağırdı. Axırı bıraxdı. Yəni mən ona dedim ki, bəs mən bununla sürmüşəm. Keçən il də bununla sürmüşəm. Yəni heç bir problem olmayıb. Nəsə heç bir şey demədi. Keçdim. Heç bir şey demədi deyəndə yəni gördü ki, yəni başqa problem də yoxdur. Yəni sürürəm də Azərbaycanda. Və gəldim polis saxladı sürətə görə. Polis pravanı o yana bir yana çevirdi, bir şey yaza bilmədi. Bunlar yaza bilmirlər açığı. Azərbaycanda polis saxlamışdı. Polis saxladı və həqiqətən heç nə yaza bilmirlər. Bəs mənə dedi ki, bəs buna heç günə yaza bilmirəm axı. Azərbaycan variantı çay pulu verdi, getdilər. Yəni bunun yaxşı cəhəti odur ki, sürücü vəsiqəniz əgər Amerika sürücü vəsiqəsi də Azərbaycanda və Gürcüstanda sürürsünüzsə, cərimə yazılmır. Cərimə eləməyin. Mən sürətə görə cərimə sürət 40 idi. Mən 60-da sürürdüm. Yaşayış yerində Azərbaycan ya da ki Amerikada 60-dır. Bir dənə Gürcüstanda 40 idi. Mən bilmirdim onu. Görmüşdüm amma yəni o dərəcədə görmürdüm. Qabağımdakı maşını izləyib gedirdim. Onu buraxdılar, məni saxladılar. Yəqin Azərbaycan nömrəsi deyirlərdilər. Nəysə, yəni yaza bilmədilər ən azından. Amma Azərbaycanda da yaza bilmirlər. Yoxluyurlar sənədi, geri qaytarmalı olurlar. Çünki sistemlərində çıxmır. Ya nədirsə yaza bilmirlər. Hələ ki o sistem yoxdur. Heç Amerikanın özündə də yəni belə dirəksə çox da şey eləyə bilmirlər, yaza bilmirlər. Məsələn onlar itibata düşür. Yəni çox adam ödəyir amma yəni bəzən dirəşəndə itibata düşür o sənəd. Dediyim kimi qiymətlər Amerikadan geyim Azərbaycanda Amerikadan ucuzdur. Amerikada Azərbaycandan ucuzdur amma Gürcüstanda hər ikisindən ucuzdur. 100% deyirəm. Brent olsun, digər geyimlər. Brentlərdən gedir söhbət. Yəni digər qiymətlər zaten digər geyimlər orada yoxdur. Yaxşı brent, pis brent, yəni brentlərdən söhbət gedir. Birinci yerdə ən ucuz yer Gürcüstan, ikinci yerdə Amerika, üçüncü yerdə Azərbaycan bahatlığına görə ən bahası, bəlkə də bölgədə ən bahalı yer. Ona görə mən məsləhət görmürəm. Məsləhət görərdim deyim. Mən özüm məsəl üçün əgər Azərbaycanda yaşaysaydım, gəlib buradan alardım. Təbii ki, xeyri Azərbaycana versək daha yaxşı olar. Amma o xeyir hara gedir bilmirəm. Amma buradan aldığımız geyimlər eyni geyim, 2 qat pul, yəni 15 manata bilet. Məncə, əgər normal geyim alırsınızsa, çox alırsınızsa, məncə maşın da sürməyə dəyər. Olmasa, məsələn, avtobusdan və ya qatarla da gəlib buradan almaq olar. Təbii ki, bu xırdaçılığını eləmək istəmirəm. Gəzmək də olar. Yəni, Kür çayını yanından keçmək də olar. Parkları gəzmək də olar. Amma yenə deyirəm, ucuzluq burada superdir. Mən də bir neçə geyim alıram ki, orada rahat şəkildə geyinim. Çünki o bahatçılıq söhbəti də deyil. Amma inşallah Amerikaya gələnlər görəcəklər ki, bizdə olan çeşid Azərbaycanda o eyni marka olsun, nə istəyir olsun, Azərbaycanda olan çeşid və ya Gürcüstanda olan çeşid Amerikada yoxdur. Gözəlliyə görə, həqiqətən yoxdur. Yəni, mən indi aldığım şalvarı gedib oradakı, Amerikadakı mağazaya da baxacam. O çeşid Amerikada 100% yoxdur. Çünki mən həmin dükanları gəzmişəm və o elə bir şalvar görsəydim, onu alardım. Elə bir kofta görsəydim, onu alardım. Amma yoxdur, yəni 100% əminliklə deyə bilərəm ki, yoxdur. Ona görə mən buradan alıram və yəqin ki, bundan sonraki geyimlərimi də yəni, ya Azərbaycandan, ya buradan alacam. Amerikanın 3 məşhur brendi, arxanı netləşdirəm. Subway, Dunkin Donuts, bir də Windy. Bu üç məşhur brendi görürəm burada, amma Azərbaycanda bu üçünün heç biri yoxdur. Hətta o tərəfdə başqa restoranlar da var, Amerika brendi olan. Söhbət Amerika brendindən getmir. Söhbət, məsələn, Burger King falan Azərbaycanda var. Amma mən viza görüşünə gələndə bu restoranları görməmişdim. Bu restoranların olmağı yaxşı bir şeydir. Çünki, məsələn, mən kofe içmək üçün ən azından bildiyim yerdir bura. Kofe, ya Starbucks, ya bura. Starbucks burada görmürəm, amma Dunkin Donuts var. Yəni, məncə bunların Azərbaycanda olmağı daha maraqlı olar.
Ama ki Dunkin Donuts'ı bilen bilenler mesela Subway'i veya Wendy'ni bilenler Amerikanlılardı. Amerikanlılar da Azerbaycan'a gelmirler, eski Azerbaycan'ı tanımırlar. En azından Gürcistan'a gelirler. Burada Qatar vağzalı səhv eləmirəmsə, həm də ki mağazalar var, LCYT'dir, nə bilim, qızıl mağazası, elektronik mağazadır. Burada girmişəm içəri, bəs nəyinsə qiymətini soruşurdum telefonlardan. Prosto maraqlanıram, nəsə ingilis dilində də soruşuram, rus dili zəif bildiyim üçün ingilis dilində soruşuram. Bunlar da ingilis dilində bilmirlər, nəsə soruşdu, birisini çağırdı. Dedi ki, bəs türk dili bilirsəm, dedim, ha, türk dili. Biraz türk dili danışandan sonra, bu da sən demə Azərbaycanlıymış, Gürcistan Azərbaycanlısı. Bir də biraz ucu münasibət yadından sonra qayıtdı ki, bəs müsulman sən varlam. Dedim, ha, nə maraqlı deyirlər. Qəqəşlə nəsə dost olduq hələ bir şeydir. Getdik çay zad içmişik. Nəsə, Elnur da adı. Yəni, o mənə çox şey başa saldı. Ümumiyyətlə, haradan nə almaq lazımdır deyə. Ümumiyyətlə, burada ən ucuz yer elektronika almaq üçün vağzal deyilən yerdir, Baksali. Elə bura gəlmişdim. Mən almıram, sadəcə baxıram. Amma əgər lazım olsa, siz buradan ala bilərsiniz, Baksali-dən. Yəni, nəzərinizdə qalsın, Gürcistanda ucuz yerlərdən deyildir. Bir də Gürcistanda ayran tapmaq çox çətindir, amma burada arxamda Qarabağ. Bu həm Azərbaycanın Qarabağıdır, həm də ki müdürü Türkdür, onun soyadı Qarabağdır. Bu da yəni Qarabağ restoranında həm lahmacun, həm kebablar, həm dönər. Nə istəsiniz, tapa bilərsiniz yəni. Buranı da məsləhət görürəm, həm də bayaq dediyim kimi Baksali deyilən yerdədir yəni. Onda da gəldim, Bakıya çatdım, qatarla gəldim. Çox super idi, həm sərin idi, həm də ki, maraqlı idi. Maraqlı deyəndə, yəni rahat idi, daha doğrusu yatmaq olurdu. Avtobusdan və ya maşından daha rahat idi. Bir neçə əlavə eləmək istəyirəm. Birinci Gürcistandan keçəndə postaya heç kim için demədi, amma keçənə kimi polis bir daha saxlamışdı. O da maşının sığortası olmadığını dedi. Mən bilmirdim həqiqətən, çünki maşını özün sığortası var, amma bunlar dedi ki, bəs sən əgər ölkəyə girirsənsə 30 lari əlavə sığorta keçirməlisən ki, maşını Gürcistanda sürəndə problem olmasın. Mən dedim ki, mənə heç kim xəbər eləməyib və heç kim deməyib, dedi, görməyib də deməli idilər. Deməli ilərinə görə də 100 lari cərimə yazdılar. Dedilər ki, gömrük keçəndə ödəyəcəksiniz. Heç kim də gömrükdə yenə də keçəndə demədilər. Çox güman ki, bir daha ölkəyə girəndə deyəcəklər. Amma hərəkət heç bir şey yoxdur. Bu bir. İkincisi, American Express. Bundan əvvəl mən kart videosu çəkəndə American Amex, yəni ki, American Express kartı barəsində video çəkmişdim. Həmin o video, videodakı kart Azərbaycanın heç bir yerində keçmir. Bir dənə Azərbaycan hava yollarında, yəni Azalda keçir, o da 100 minci dərd bəla ilə. Amma Gürcistanda hər yerdə American Express-dən alış-veriş eləmək olur. Hər yerdə dedimdir. Yəni, mən Tbilisi Molu verdim, bir neçə restorana getdim. Yəni, hamısında da American Express-də ödəmək olur. Bu çox böyük bir fərqdir, çünki American Express demək olar ki, bütün iri ölkələrdə və iri turizm ölkələrində var və turizmlə istifadə edir, yəni turistlərin çoxu American Express istifadə edir. Bu da Azərbaycanda onların məyusluğuna gətirib çıxardır. Amerikadan gəlməsinlər, Böyük Britaniyadan gəlsinlər və ya başqa ölkədən gəlsinlər, Azərbaycanda istifadə edə bilməyəcəklər. Belə videonu izlədiyiniz üçün təşəkkür edirəm. Qısa bir məlumat vermək istəyirdim. Elə qısa məlumat gəlib aradaca 10-15 dəqiqəyə gəlir çıxır. Amma yenə də çox sağ olun. Videonu bəyənməyi və paylaşmağı unutmayın. Təşəkkür edirəm.